sənayeləşməyə dəstək oldu. Necə? Yəni fabrik sahibləri işçilərinə ikramiyə olaraq havayı çay fasilələri verməyə başladılar. Adətən bu bilirsiniz tarım və təsərrüfat işçisinə verilən o pivə onları zehnini donuqlaşdırırdı. Amma bunlardan pivədən fərqli olaraq bu kafeinin varlığı sayəsində çay zehni daha da açır, donuqlaşdırmır, əksinə kəskinləşdirir. Bu da nəyə xeyirdir, nə üçün avantajlıdır? Çay işçiləri uzun o sıxıcı iş saatlarında ayıq tutur və sürətli maşınlarla işlərkən diqqətlərini cəmləyə bilirdilər. Çünki bilirsiniz ki, əl toxumacısı istədiyi vaxtı işindən ayrılır, dincəlir, yenə də davam edib işini görə bilirdi. Amma fabrikdə belə deyildi. Yəni işçi maşının bir parçası kimi işləmək məcburiyyətində idi və ona verilən fasilədə girib dincələ bilərdi və yenidən gəlib, yenə də maşının parçası olaraq o işlədiyi vaxtda da işləməli idi.